haksız deyiləm. Mən həməşə düzü demişəm, qardaşa da qardaşlıq eləmişəm, xəyanətkara eləməmişəm. Və mənə də qardaş deyir, məni məcbur edirlər ki, xəyanətkara getməlisən. O olmasın. O varsa bir dəfəlik, bir daha da sizdən xahiş edirəm, Türkiyə dövlətinə mənim məcburi köçkün kimi getməyimə dəstək verəsiniz. Bir məktub verəsiniz Dövlət Qaçqınlar Komitəsi tərəfindən. Mən məktubu verəm səfirliyə, səfirlikdən ailəmi götürəm, Türkiyə dövlətindən gedən məcburi köçkün kimi yaşayam. Mən o qardaşlığı, yəni onu da öcək, ona da deyirsiniz ki, o deyirlər, deyirlər, demirsiniz. Sizin bəlkə bəzi şeylərdən xəbəriniz yoxdur. Nəsə, özünüzdən müqatilin, xahiş edirəm, mənə də köməkli edəsiniz ki, Türkiyə dövlətində məcburi köçkün statusu alayım, gedəm orada yaşayayım. Gedəm orada bir fənərki evdə yaşayayım. Təkil, mənim bu, mənə qardaş deyib, mənə bu məcbur edib həyatda şərəfsiz yaşamağımı istəmirəm, onu istəmirəm. Mən də istəyirəm ki, mənim qardaşlarım, inandığım qardaşlar, bizə dəstək olsun, bizə pulumuz yoxdur, yataqxanada yaşayırıq, məcburi köçkün eləyəm, yersizlik deyirik ki, biz Azərbaycan dövlətinə güvənirik. Maşallah olsun, bayrağımız da oradadır, liderlərimiz də oradadır, maşallah olsun. Siz də bizim qardaşlarımsınız. Əgər haqqı deyilsiniz, ədalətli deyilsiniz, bir dəfə də bizdən deyilsiniz. Elə biz düzü deyilib bizi vurursunuz. Düzü deyilib bizi, birin buradan qoysun, birin buradan qoysun, birin buradan qoysun, birin buradan qoysun. Divara vurursunuz, sonra deyilsiniz ki, biz qardaşıq. O bizə deyənləri biraz cəzalandırın da, onların başını biraz sıxın ki, biz süni qardaşlar görürük. Bizi aldatma, mən aldatmaq olmaz. Mən çünki heç kimi aldatmamışam. Düzü demişim, haqqı demişim, nə olsa nə pulun yolu kasımı. Nə olacaq, yataqxanada yaşayıb çürüyünə, kimlərinizə, Ələhsanovun sistemi erməni ideologiyasını zülüm çəymişəm də, siz də o ideologiyanı dağılanlarsınız, axı, elə deyil. Öpürəm, sağ olun. Cənab Prezidentin siyasi kursuna sədaqətli İlham Heydaroğlu Əliyevin, sizin kimdir, yəni siz deyən də deyirəm İlham Əliyev. Siz deyən də deyirəm, Mehriban Arif qızı Əliyevə. Siz nə deyirsiniz, onu deyirəm. Siz nə yeyirsiniz, onu yeyirəm, nə içirsiniz, onu içirəm. Tək bir dəfə də biz deyənlərə dəstək olun da, nə olar, xahiş edir, sağ olun, öpürəyim. Yataqxanadayım, 055-204-97-98 mənim nömrəmdir, vaps. Xahiş edirəm, diqqətlə baxın, xahiş edirəm. Baxın, bəs əgər məsləhət görsəyə sosiallaşdırarım. Müraciət edirəm sizlərə, sağ olun.